Gündem Tarix boyu vətənpərvər, qəhrəman əl oğullarımız Azərbaycanlıların çəkdikləri zülm, zillətin zaman-zaman qisasını alıblar. Xalqımızın qan yaddaşına yazılan səhifələrindən biri olan 31 mart soyqırım hadisələri də qısasız qalmayıb. 1918-ci ilin 30 mart-3 apreli əhatə edən erməni silahlı dəstələri tərəfindən həyata keçirilən soyqırım Bakı şəhərində və eləcə də digər ərazilərimizdə Azərbaycanlılara qarşı törədilsə də, bu cinayətləri onlar borçalda törədə bilməyiblər. Çünki həmin dövrdə burda burda müəyyən təşkilatlanma hərəkət var idi. Onlara liderliyi isə Türk dünyasında tanınan Borçalı Qarapapa, Türk Respublikasının qurucusu, Qars Milli İslam Şurası Ümumi Mərkəzinin başçısı Əminbəy və o dövrün ən məşhur hüquqşünaslarından olan İsrafilbəy Acalovlar olub. Müsahibim Acalovlar nəslinin davamçısıdır. Onun ulu babası haqqında eşitdikləri bizim üçün də maraqlıdır. Çobanəci kəndinin yaxınlığında bir erməni kəndi var. Gəlirlər həmin karda məskunlaşdılar. Bundan xəbər tutur İsrafil bəy ki, məs ermənlər orada artıq silahlanıblar, müəyyən dəstələr var, Andranik qüvvələri və özü ora cəmləşir. Bir neçə dəfə artıq burada biz sülh şəraitində yaşayırıq, deyə müharibə olmasın, qan tökülməsin deyə müraciət etsə də, onlar yenə öz pis əməlindən qalmırlar, öz işlərinlə Ə, məşğul olurlar. Təbii ki, İsrafil bəy də uzaq görən bir insandı və bilirdi ki, nələrin baş verəcəyini. Qabaqdan təşkilatlandı və yerli əhaliyə də silah payladı. Bəzi mənbələrdə 300, bəzi mənbələrdə 700-800 ermənilənin Rusiyaya salındığını və məhf edildiyi bildirilir. Həmin Andranik isə Amin müharibədən sonra ə, itkiləri görərək, sifrilbayın qorxusundan geymini dəyişdi, qaçdı bildirilir. Qəhrəmanlığından sonra 1918-ci ildə baş verən ə, soyqırımlarının qıssası alındı deyə artıq türk dünyasında ə, bu cür ə, səslər, ə, fikirlər yürüdülür. İftida təhsilinin rus dilində alan İsrafil bəy sonra Tiflisdə gimnaziyanı bitirib. Sankt-Peterburqda hüquq təhsili alıb. Tiflis şəhər məhkəməsinə vəkil işləməyə göndərilənləndən bir müddət. Sonra bacarığı sayəsində məhkəmə rəhbəri vəzifəsinə də yüksəlib. İsrafil bəy həmişə yerli əhalinin yanında olaraq onların dərsləri ilə maraqlanırdı. O xalqın adamı idi. Keçirdiyi məclislərdə daim yerli əhalini bəylərlə yanaşılaşdırardı. Ermənilərin qorxulu yuxusuna çevrilən İsrafil ağaya intelleqentli ipalaç, yəni intellekt cəllad deyərdilər. Bu adın qoyulması bəzən sərt səslənsə də, amma bu düşmən üzərində yaratdığı xofdan irəli gəlirdi. Bu bir faktdır ya Çapaneçi kəndinin girişində ermənlərin rusuya salınması və bu cür məğlub olunması hazır bir əskəri ordunu yerdə orada yaşayan əhalinin məğlub etməsi, təbii ki, ermənlər bunu qəbul etməyə bilər, gizlədə bilərlər, amma hər işin bir rəhbəri olduğu üçün bu işin də rəhbəri başçı İsrafil bəy idi. Ondan sonra onun bacısı oğlu həmin onu öldürən ermənlərdən də intiqam aldı. Yaxın dostluq münasibətləri olan Nuru Paşa İsrafil ağanın qonağı olar­kən göstərdiyi qəhrəmanlığa görə ona Türkiyəyə getməyi və orada paşa titulu ilə təltif olunmasını təklif edir. İsrafil bə təklifi qəbul eləmir. Ermənlilərin onun bu hərəkətini qorxaqlıq kimi qiymətləndirəcəyini söyləyir. Bundan sonra ermənlilərin İsrafil bəyin Tiflisdəki evinə baskının nəticəsində İsrafil bə atışmada ağır yaralanır və xəstəxanaya çatdırılır. Terroristlərdən qrupun yenidən xəstəxanaya hücum edəcəklərindən şübhələnən tanışları onu xəstəxanada yerinin dəyişdirilməsini təklif eləsələr də İsrafil bəy ömrü boyu Ermənnədən qorxmadığını söyləyərək belə ucuz can qorumaqla yaşamağı şərəfinə sığışdırmır. Beləliklə Erməni terrorçuları ikinci dəfə xəstəxanaya hücum eliyərək onu qətlä yetirirlər. Bəli, 31 mart soyqırımı bizim yaralı yerimiz, unudulmaz tariximizdir. Bu tarixdə izə olan İsrafilbəy Acaylov kimi şəxsiyyətləri tanımaq, onların keçdiyi qəhrəmanlıq yolu ilə getmək və bu missiyanı gələcək nəsillərə çatdırmaq isə hər birimizin vətəndaşlıq borcudur.